Oktyabrın 25-i və 26-sında qoşulmama hərəkatına üzv ölkələrin dövlət və hökumət başçılarının 18-ci zirvə görüşünün keçirilməsi ilə əlaqədar bəzi küçə və prospektlərdə avtomobillərin hərəkətinə fasilələrlə məhdudiyyət qoyulmaqla istiqamətin dəyişdirilməsi nəzərdə tutulur. Bununla bağlı Bakı Şəhər Dövlət Yol Polis İdarəsi avtomobil sahiblərinə və sürücülərə xəbərdarlıq edib. 24 oktyabr tarixindən etibarən səhər saat 8:30-dan tədbirlər tam başa çatanadək Azneft dairəsi, Niyazi küçəsi, Neftçilər prospekti, Rıza Bakıxanov, Səfərov, Rəhimov, Hacıbəyov, Zərifə Əliyeva küçələri, İnşaatçılar, Nəriman Nərimanov prospektləri, 10-cu Zavod dairəsi, Heydər Əliyev prospekti, Mehdi Hüseyn və digər küçələrə bitişən və kəsişən digər küçələr üzrə avtomobillərin hərəkəti qısa fasilələrlə məhdudlaşdırılacaq. Xüsusilə Xətai prospekti və Təbriz küçəsinə Həsənoğlu küçəsi kəsişməsindən Qədirbəyov küçəsi kəsişməsinədək olan hissəsi tam məhdudlaşdırılır. Sürücülərə ictimai nəqliyyat vasitələrinə istifadə üstünlük verilməsi tövsiyə edilir.